Sabahınız xeyir olsun. İlk növbədə sizi və bütün Azərbaycan xalqını Dövlət Suverenliyi günü münasibətilə ürəkdən təbrik etmək istəyirəm. Bu günü biz birlikdə Xankəndidə qeyd edirik. Və 20 sentyabr bundan sonra Azərbaycanda əminəm ki, geniş qeyd ediləcək. Düz bir il bundan əvvəl Qəhrəman Azərbaycan ordusu dövlət suverenliyini tam bərpa etmişdir. Bir gündən az davam edən antiterror əməliyyatı nəticəsində separatçıların kökü kəsildi. Azərbaycan öz dövlət suverenliyini tam təmin etdi. Beynəlxalq hüquq zəfər çaldı və Azərbaycan bir daha öz gücünü göstərmişdir. Bu günü bizə bəxş edən qəhrəman hərbçilərimizi hər zaman böyük minnətdarlıqla biz yad edirik. Vətən uğrunda canlarından keçən şəhidlərimizin əziz xatirəsini daim qəlbimizdə saxlayırıq və saxlayacağıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən müharibəsi və antiterror əməliyyatı keçirilərkən 3200-dən çox bizim qəhrəman şəhidimiz şəhadət zirvəsinə ucalmışdır. Onların və digər qəhrəman hərbçilərimizin rəşadəti və vətənpərvərliyi qələbənin əsas faktorlarıdır. 90 mindən çox gənc azərbaycanlı vətən uğrunda 2-ci Qarabağ müharibəsində iştirak etmişdir. Bildiyiniz kimi 44 gün ərzində şanlı ordumuz hər gün irəli gedirdi. Hər gün yaşayış məntəqələri işğalçılardan azad edilirdi. Və dünya xərb tarixində bildiyimə görə buna oxşar hərbi əməliyyatlar olmamışdır. Bir gün belə geriyə addım atmamışıq. Hər gün bir neçə kənd, bir neçə qəsəbə, şəhər azad edilirdi. Bir dəfə olsun döyüş meydanını tərk etməmişdir. Amma Ermənistan rəsmi nümayəndələrinin özlərinin etirafına görə Ermənistan ordusunda 12 mindən çox fərari olmuşdur. Bu nəyi göstərir? Əlbəttə ki, xalqımızın yüksək mənəvi keyfiyyətlərini göstərir. Onunla bərabər onu göstərir ki, sinəsini qabağa verən gənclər o qədər vətənpərvərlik ruhunda tərbiyə olunmuşdur ki, onlar üçün vətən torpaqlarını azad etmək ən şərəfli missiya olmuşdur. Sinəsini qabağa verən, ölümə gedən gənclər bir amalla yaşayırlar ki, milli ləyaqətimizi bərpa edək və bunu etdik. Ona görə mənəvi psixoloji üstünlük bir daha bizim ümumi üstünlüyümüzü göstərir və müharibədən keçmiş ölkə kimi və Ali Baş Komandan kimi müharibənin nəticələrini şərtləndirən amillərə nəzər salaraq, təhlil edərək tam əminliklə deyə bilərəm ki, birinci yerdə, birinci növbədə milli ruh məsələləridir, mənəvi hazırlıqdır. Təbii ki, peşəkarlıq, qəhrəmanlıq, texniki təchizat, bütün bunlar da vacib amillərdir. Ancaq mənəvi üstünlük olmasa, milli düşüncə olmasa, ən güclü ordu heç bir qələbə heç vaxt qazana bilməz. Və bugün dünyada bildiyiniz kimi bir çox yerlərdə müharibələr, hərbi münaqişələr, toqquşmalar gedir. Onların sayı azalmır, artır
Və indi hər şey göz qabağındadır. Müqayisə etmək üçün də kifayət qədər imkanlarımız var, məlumatlarımız var. 44 gün ərzində bu çətin coğrafiyada düşmənin 5-6, bəzi yerlərdə 7 müdafiə xəttini aşaraq, yararaq, hər gün irəliyə getmək, itkilər verərək, aşağıdan yuxarıya qalxmaq, Şuşa kimi alınmaz qalanı sıldırım qayalara dırmaşaraq azad etmək, ancaq yüngül silahlarla, yəni müasir tarixdə hansı ordu buna bənzər qəhrəmanlıq, peşəkarlıq göstərmişdir. Yəni bu həqiqətdir. Təbii olaraq biz bu qələbələ, haqlı olaraq hərbçilərimizlə fəxr edirik və əbədi fəxr edəcəyik. Ancaq əminəm ki, hər bir qərəzsiz təhlilçi, hər bir ekspert və obyektiv insan, bax, bütün bu 44 günlük bizim qəhrəmanlıq səllaməsini təhlil edərək eyni nəticəyə gəlməlidir. O ki, qaldı antiterror əməliyyatının keçirilməsinə, burada da cəmi bir neçə saat davam edən əməliyyat Azərbaycan ordusunun tam zəfəri ilə başa çatmışdır. Ermənistan ordusunun 15 mindən çox olan hərbi kontingenti tamamilə iflic vəziyyətinə düşmüşdür və bir neçə saatdan sonra kapitulyasiya şərtlərini artıq biz onlarla müzakirə etməyə başlamışdıq. İndi deyilir ki, 23 saat davam etdi. Bəli, 23 saat ümumi, deməli, proses davam etdi. Ancaq bu prosesin hərbi hissəsi bir neçə saat davam etmişdir. Bütün bunlar bir daha dövlətimizin gücünü, xalqımızın iradəsini, gənc nəslinin tərbiyəsini, bacarığını göstərir. Və ikinci Qarabağ müharibəsi və antiterror əməliyyatı imkan verdi ki, Azərbaycan nəinki beynəlxalq hüququ bərpa etdi, nəinki öz milli qürurunu bərpa etdi, bütün dünyaya nümayiş etdirdi ki, ədalətsizlik əbədi davam edə bilməz. İşğal dövründə mənim keçmiş köçkünlərlə çox sayılı görüşlərim olmuşdur. Bildiyiniz kimi, onların yaşayış şəraitini yaxşılaşdırmaq üçün dövlət bir çox önəmli layihələr icra etmişdir. Biz demək olar ki, hər il 15-20 min keçmiş köçkünü yeni qəsəbələrə, evlərə, mənzillərə köçürürdük və beləliklə onların yaşayış səviyyəsi yaxşılaşırdı. Hardasa 300 mindən çox keçmiş köçkün artıq o yataqxanalardan, o yararsız yerlərdən, uşaq bağçalarından köçürülmüşdür. Ancaq onlarla eyni zamanda hər dəfə görüşəndə deyirdim ki, bu müvəqqəti yaşayış yerinizdir. Gün gələcək və sizin üçün azad edilmiş torpaqlarda daha gözəl şərait yaradılacaq. Mən buna inanırdım, onlar da inanırdı, bütün xalqımız buna inanırdı, bu fikirlə yaşayırdı. Amma eyni zamanda illər keçdikcə mən görürdüm ki, onların ümidləri yavaş-yavaş azalır. Bu da təbiidir, çünki işğal təxminən 30 il davam etdi. Minlərlə, on minlərlə keçmiş köçkün bu qələbə günü görə bilmədi, həyatdan getdi. Və təbii olaraq dünyada gedən prosesləri təhlil edərək mövcud olan ədalətsizliyi, beynəlxalq hüququn işləməməsini, böyük dövlətlərin Ermənistanın arxasında dayanmasını, bütün bunları geosiyasi vəziyyəti təhlil edərək ola bilər. Kimsə belə fikrə gələ bilərdi ki, bu işğalla biz əbədi yaşamalıyıq. Biz bütün bu
tezisləri, bütün bu paradigmaları darmadağın etdik. Biz göstərdik ki, güclü iradə, peşəkarlıq, vətənpərvərlik, milli ruhda tərbiyə olunan gənc nəsil olarsa, heç bir qüvvə o xalqın qabağında dura bilməz. Nə 7, 6, 8, 9, 10 müdafiə xətti, nə Ermənistan ordusunun coğrafi üstünlüyü, çünki bütün təpələrdə onlar yerləşmişdi, nə böyük dövlətlər, nə Ermənistanı silahlandıran və onlara mənəvi və fiziki yardım göstərən dövlətlər, heç kim, bax, bu bütün bu amillər bir yerdə olan yerdə bu xalqın qabağında dura bilməz. Və biz bütün dünyaya və bugün işğaldan əziyyət çəkən, hətta müstəmləkəçilikdən əziyyət çəkən xalqlara göstərdik ki, inamla yaşamaq lazımdır. İnam heç vaxt qırılmamalıdır. Əgər inam qırılsa, onda heç vaxt ədalət zəfər çala bilməz. Amma ədalət var dünyada. Mən də prezident kimi müəyyən dövrlərdə mənim də ağlıma belə fikirlər gəlirdi ki, yəqin ki, dünyada ədalət yoxdur. Amma bilirdim ki, bu ədalətə çatmaq üçün sən gərək onu əldə edəsən. O göydən düşməz. Sən haqlısan, bütün dünyada sənin haqlı olduğunu etiraf eləyir, bilir. Ancaq nəticə yoxdur. Ona görə gələcək fəaliyyətimiz üçün də bu əsas olmalıdır. Əlbəttə ki, bir çox bugün işğaldan əziyyət çəkən və ədalətsizliklərlə üzləşən xalqlar üçün bizim nümunəmiz bir ümid işığıdır. Bu önəmlidir. Amma bizim xalqımız üçün gələcəkdə öz gücünə güvənmək, güclü olmaq, güclü dövlət qurmaq, heç kimdən asılı olmamaq, heç kimin qarşısında baş əyməmək, bax, bu əsas hədəflərimizdir. Və bunu təmin etmək üçün, əlbəttə ki, dövlət siyasəti olmalıdır, bu var. Cəmiyyətdə birlik olmalıdır, bu da var. 44 günlük vətən müharibəsi onu göstərdi ki, bizim cəmiyyətimiz qədər birlik nümayiş etdirən bəlkə də heç bir ölkədə belə cəmiyyət yoxdur. Və bizdən sonra gələn nəsil, gənclər, onlar da bax, bu yolla getməlidirlər. İlk növbədə, milli ruhda tərbiyə almalıdırlar. Öz mədəniyyətinə, ənənələrinə, mənəvi dəyərlərinə sadiq olmalıdırlar. Heç kimin təsiri altında düşməməlidirlər. Müxtəlif vədlərə aldanmamalıdırlar. Bizim bu 30 illik işğal dövrümüz onu göstərdi. Bütün demək olar ki, böyük güclər, onların hamısı bu işğalı əbədi etmək istəyirdi. Heç biri istəmirdi ki, xalqımız bu işğaldan yaxasını qurtarsın. Yəni, daim bizi təzyiq altında saxlamaq, daim bu işğaldan bir təsir amili kimi istifadə etmək, öz maraqlarını təmin etmək və nəticə itibarilə bizi bu vəziyyətlə barışdırmaq istəyirlər. Axı, dəfələrlə müxtəlif paytaxtlardan gələn qonaqlar deyirlər ki, işğal dövründə ki, bu məsələnin, bu münaqişənin hərbi həlli yoxdur. Bəlkə də sizin də yadınızdadır ki, belə bir tezis var idi. Bunun hərbi həlli yoxdur. Sülh yolu ilə həll olunmalıdır və eyni zamanda, bax, birinci Qarabağ, yəni o vaxt deyilmirdi, amma Qarabağ müharibəsinin nəticələri də nəzərə alınmalıdır. Yəni, nə ilə bizi barışdırmaq istəyirdilər? Məqlubiyyətlə. Ki, xalqımız bax, bu məqlubiyyətə elə bir ki, razılaşsın. Digər tezis ondan ibarətdir ki, Ermənistanla əməkdaşlığa başlamaq lazımdır. Deməli, qeyri-hökumət təşkilatları xətti ilə müxtəlif seminarlar keçirilirdi. Bizdən olan da o
xarici dairələrə satılmışlar da gedib o treninglərdə ermənilərlə cicibacılıq eləyirdi. Sövdələşirdilər, birləşirdilər, birgə məclislər təşkil edirdilər. Qanıçən, Xocalı soyqırımını törədən, bütün şəhər kətlərimizi Qarabağ bölgəsində viran qoyan düşmənlə hansı təmaslardan söhbət gedə bilər? Amma bax, bu işğalı əbədi etmək istəyənlərin də məqsədi o idi ki, gələcək nəsil, gənc nəsil, artıq onlar müharibə istəməyəcək, Ermənistanla biz barışacağıq, əli, işğal da yerində qalsın. Bax, bütün bu planları biz Azərbaycan xalqı darmadağın etdik, alt-üst etdik. Ona görə bugünə qədər bizə qarşı əsassız ittihamlar, təzyiqlər, bax, bu günlə bağlı mən səhər, indi hər səhər mətbuatla tanış oluram, o cümlədən Azərbaycan haqqında dünyanın müxtəlif yerlərində gedən deməli, yazılarla tanış oluram. Bax, bugün səhər tezdən baxıram nə qədər əsassız ittihamlar bizə qarşı işlədilir. Özü də müxtəlif qərb ölkələrinin siyasətçiləri və yüksək vəzifə tutanlar, bəzi ölkələrin rəsmi nümayəndələri belə bir qəbul edilməz ifadələr işlədirlər ki, Azərbaycan Qarabağı zəbt edib. Yəni, bu ikiyüzlüyün, riyakarlığın zirvəsidir. Necə ölkə öz torpağını zəbt edə bilər? Bizim müharibəmiz azadlıq müharibəsi idi. Bunu deyənlər, yəni bizə qarşı o ittihamları irəli sürənlər də bunu yaxşı bilir. Sadəcə olaraq ikili standartlar, ikiyüzlülük, riyakarlıq, islamofobiya və xalqımıza olan düşmənçilik. Bunu biz heç vaxt unutmamalıyıq və gənc nəsil bunu bilməlidir. Çünki təbii olaraq siz o illəri yaşamamışsınız və tarixi kitablardan oxuyursunuz. Müəllimlərin də üzərinə çox böyük vəzifə düşür, həm orta məktəblərdə, həm ali məktəblərdə. Mən xüsusilə bugün bizim müəllimlərimizi, onların işini qeyd etmək istəyirəm. Çünki bizim gənclərimizin vətənpərvərlik ruhunda tərbiyə olunmasında onların çox böyük rol olmuşdur. Bugün də var. İki tərbiyə mənbəyi var. Ailə və müəllim. Və xoşbəxtlikdən Azərbaycanda ailə dəyərləri üstün tutulur və həmişə belə olmalıdır. Bizim ənənələrimiz bunu diktə edir və eyni zamanda bəzi qərb ölkələrində ailə dəyərlərinin tamamilə eybəcər formasına düşməsi hər birimizdə haqlı olaraq ikrah hissi doğurur. Ona görə ailə dəyərləri, ailə tərbiyəsi birinci növbədə qorunmalıdır. Və müəllimlər, uşaqları, gəncləri həm onların biliklərini artırmaq üçün, eyni zamanda vətənpərvərlik ruhunda onların tərbiyəsi üçün, yenə də deyirəm, fəal işləyirlər və səmərəli işləyirlər və ikinci Qarabağ müharibəsi bunu göstərdi. Heç vaxt Qarabağı görməyən gənclər Qarabağ uğrunda ölümə gedirdilər, ölümə getməyə hazır idilər, şəhid oldular, yaralandılar. Ancaq yenə də bu zəfəri təmin etmək üçün dayanmadılar. Və hərbi hospitallara yerləşdirilmiş bizim hərbçilərimizin bir çoxu yəni, həkimlərə müraciət edərək deyirdi ki, tezliklə məni saldın, ayağa qoyun, mən yenə də gedim döyüşüm. Və belələrin sayı çox idi. Yaralanmış hərbçilər
yüngül yaralanmış hərflər. Ondan sonra yenə də döyüş bölgələrinə könüllü olaraq gedirdilər. Bugün eyni zamanda Qarabağ Universitetinin açılışıdır. Bu açılış istənilən gündə ola bilərdi. Amma hesab etdim ki, 20 sentyabrda olsa daha düzgün olar. Çünki bu artıq şanlı tariximizdir. Qarabağ Universitetinin yaradılması hesab edirəm ki, tarixi hadisədir. Və keçən ilin noyabrında müvafiq sərəncam imzalandı. Ondan sonra mən buraya baş çəkdim. Artıq mənim buraya üçüncü gəlişimdir. Və bütün göstərişlər verildi və Elm və Təhsil Nazirliyi tezliklə bütün bu lazımı tədbirləri gördü. Həm bina yenidən quruldu demək olar ki, bina Sovet dövründə Azərbaycan memarları, inşaatçıları tərəfindən inşa edilmişdi. İşğal dövründə bunu erməniləşdirmək üçün müəyyən işlər görülmüşdü. O əlamətlər də tamamilə silindi. Binanın önü açıldı, gözəl bir park yaradıldı, master plan hazırlandı. Yəni, gələcək illərdə, yəqin ki, növbəti 3 ildə yeni tədris korpusları inşa ediləcək. Gözəl yataqxana yaradıldı bugün, tanış olmuşam. Və ən önəmlisi, gənclər, tələbələr, yəni, uşaqlar böyük həvəslə bura gəlməyə başladılar. İndi mənə məlumat verildi ki, 1200 tələbə var. Ölkəmizin hər bir bölgəsindən tələbə var. Böyük həvəslə və yüksək bal toplayanlar, o cümlədən 600-dən çox bal toplayanlar, tələbələr bizim görüşdə iştirak edir. Böyük həvəslə buraya gəlmişlər. Müəllim heyəti də formalaşdı. Bilirəm ki, müəllimlər də böyük həvəslə bu işə başlayırlar. Və ümid edirəm ki, Qarabağ Universiteti bizim aparıcı ali məktəblərin birinə çevriləcəkdir. Bunu etmək üçün bütün imkanlar var. İndi verilən məlumata görə 6 fakültə artıq yaradılıb. Növbəti illərdə tibb fakültəsi də yaradılacaq. Aqrar Emlər Fakültəsi Xocalıda fəaliyyət göstərəcək, Şuşada Turizm Fakültəsi. Yəni, bu bir neçə şəhəri birləşdirən bir universitet olacaq. Və əlbəttə ki, Qarabağa qayıdacaq keçmiş köçkünlər, onların uşaqları burada oxuyacaq və ölkəmizin hər bir yerindən gənclər gələcəklər bura. Bura bizim tarixi torpağımızdır və əminəm ki, bunu Azərbaycanda bilməyən yoxdur, dünyada da bunu bilirlər ki, Xankəndi şəhəri qədim Azərbaycan yaşayış yeri olubdur. Bunun adı onu göstərir, Xanın kəndi və sadəcə olaraq yenə də Azərbaycana, xalqımıza qarşı düşmənçilik siyasəti nəticəsində uzun illər ərzində bizim nəzarətimiz burada ya zəif idi, ya ümumiyyətcə yox idi. Çünki 19-cu əsrin əvvəlində bağlanmış 3 müqavilə, Kürəkçay, Gülüstan, Türkmənçay müqavilələri faktiki olaraq sonraki işğalı da şərtləndirdi. Çünki bu müqavilələrdən sonra heç vaxt Qarabağ torpağında yaşamayan ermənilər kütləvi sürətdə İrandan və Şərqi Anadoludan bura köçürülməyə başlamışdır. Və bu həqiqətdir, bu dəqiq tarixdir. Sadəcə olaraq Ermənistan və erməni alimləri hər zaman olduğu kimi tarixi təhrif edərək yeni uydurma tarix yaratmağa çalışırlar və öz lobbi şəbəkələri vasitəsilə müəyyən dərəcədə beynəlxalq ictimaiyyəti də çaşdırmağa nail olmuşdur. 20-ci əsrin əvvəlində isə xalqımıza qarşı növbəti düşmənçilik addımları atılmışdır. 1923-cü ildə heç bir əsası olmadan Azərbaycanda, Qarabağda Dağlı Qarabağ Muxtar Vilayəti yaradılmışdır.
Azərbaycan Respublikası, Sovet Azərbaycan Respublikası tərkibində ancaq artıq muxtar vilayət yaradılmışdır. Və bu vilayətin deməli tabiçiliyi o cümlədən Sovet İttifaqının mərkəzinə bağlanmışdır. Beləliklə bu bölgəni Azərbaycandan ayırmaq üçün növbəti addım atıldı. Ondan 3 il qabaq Zəngəzuru bizdən aldılar. Yəni Qərbi Zəngəzuru tamamilə əsassız 1920-ci ilin noyabr ayında Azərbaycan Xalq Cümhuriyyəti süqut edəndən bir neçə ay keçəndən sonra bunu etdilər. 23-cü ildə isə bax növbəti saat bombasını saldılar bizim canımıza. Və ondan sonra burada kütləvi erməniləşmə siyasəti aparılırdı. Müxtəlif yerlərdən, o cümlədən Ermənistandan şuurlu olaraq Sovet hökuməti erməniləri buraya doldururdu ki, burada ermənilərin sayı, yəni o vaxt ki, o muxtar vilayət çərçivəsində daha çox olsun. Və eyni zamanda burada mövcud olan separatizm meyllərinə də düzgün reaksiya verilmirdi. Ancaq Ulu Öndər Heydər Əliyev hakimiyyətə gələndən sonra, 1969-cu ildən sonra burada bütün o separatçıların yuvaları dağıdıldı və sabitlik yaradılmışdır. Azərbaycanlıların sayı keçmiş Dağlı Qarabağ Muxtar Vilayətində artdı 9%-dən hardasa 30%-a. Dəmir yolu çəkildi ki, azərbaycanlılar müxtəlif bölgələrdən daha da tez bura gələ bilsinlər. Xankəndidə dəmir yolu vağzalı yaradıldı. Böyük infrastruktur layihələri yaradıldı. Sərsəng, su qovuşan su anbarları. Hansılar ki, ermənilər işğal dövründə bizi sudan da məhrum etmişdilər. Bir neçə müəssisə yaradıldı və bu müəssisələrdə çalışan azərbaycanlılar müxtəlif bölgələrdən, o cümlədən Qarabağ bölgəsindən gəldilər. Bütün bunlar davam edirdi, ancaq 1987-ci ildə Heydər Əliyev istifaya göndəriləndən sonra yenə də separatçılar baş qaldırdılar. Və bu dəfə bu xalqımıza çox baha başa gəldi. Onu da bəlkə gənclər bilmir ki, Heydər Əliyevin istifasından 2 həftə sonra bir Sovet erməni alimi Fransanın Humanite qəzetində məqalə dərc etmişdir ki, Dağlı Qarabağ Muxtar Vilayəti Azərbaycandan çıxarılıb Ermənistana birləşməlidir. 2 həftədən sonra cəmi Heydər Əliyev artıq iqtidarda yox idi. Və ondan sonra dərhal bax burada Xankəndidə və Ermənistanda hərəkət başlamışdır, müxtəlif təşkilatlar yaradılmışdır. Mərkəzi hökumət, yəni Sovet İttifaqı rəhbərliyi buna laqeyd yanaşırdı. Hətta o separatçıları, erməni millətçilərini necə deyərlər, stimullaşdırırdı. Onları daha da fəal olmalarına təhrik edirdi ki, vəzifə qoyuldu ki, Dağlı Qarabağ Azərbaycandan ayrılsın. O vaxt ki, Azərbaycan rəhbərliyi, əfsuslar olsun, zəiflik, qorxaqlıq bəzi hallarda xəyanət göstərmişdir. Həm 80-ci illərin sonlarında, həm 90-cı illərin əvvəllərində, həm kommunist, həm xalq cəbhəsi hakimiyyəti, satqınlıq, qorxaqlıq, xəyanət nəticəsində biz torpaqları itirdik. Xankəndidən azərbaycanlılar qovuldu. Ondan sonra müstəqillik elan olunandan 4 ay sonra Xocalı soyqırımı törədildi 92-ci ilin fevralında. 92-ci ilin may ayında Şuşa Laçın işğal olundu. 93-cü ilin aprelində isə Kəlbəcər. Və beləliklə xəritəyə baxsanız görərsiniz ki, bütün böyük bölgə nəzarətdən çıxdı və faktiki olaraq coğrafi əlaqə yaradıldı Ermənistanla.
Qarabağ bölgəsi arasında. Bax, bu idi bizim tariximiz və yenə də bugün ulu öndərin xatirəsinə hörmət ifadə edərək bir daha deyirik və görürük ki, əgər 93-cü ildə xalqın tələbi ilə o Azərbaycana gəlməsəydi və Azərbaycan ümumiyyətcə dünya xəritəsindən silinə bilərdi. Sabitlik yaradıldı, inkişafa qədəm qoyuldu və quruculuq işləri başlamışdır. Və bu quruculuq və inkişaf işlərinin məntiqi nəticəsi 8 noyabr zəfər günümüzdür. Şuşanın azad olunması, Ermənistanın kapitulyasiyası və ondan sonraki tarix artıq göz qabağındadır. 20-ci ilin noyabrından 23-cü ilin sentyabrına qədər əgər bütün bizim addımlarımızı və gördüyümüz işləri təhlil etsəniz, görərsiniz ki, hər bir addım əvvəlki addımın məntiqi davamı idi və hər bir addımın son məqsədi 20 sentyabr dövlət suverenliyi günü idi. Mən bir daha sizi ürəkdən salamlayıram. Azərbaycan tarixi haqqında mən çox danışa bilərəm, çünki bu tarixi mən yaşamışam son 30 ilin tarixini və bugün Qarabağda, Azad Qarabağda olmaq, sizi görmək, yataqxanada, o balkonda tələbələrin deməli, gülər üzlərini görmək doğrudan da böyük xoşbəxtlikdir. Ondan bəlkə də böyük xoşbəxtlik ola bilməz. Müəllimlərə, tələbələrə uğurlar arzulayıram. Yaxşı işləyin, yaxşı oxuyun ki, hər zaman Azərbaycan zəfər çalsın, hər zaman həm döyüş meydanında əgər lazım olarsa, həm iqtisadi sahədə, həm siyasi müstəvidə, hər bir yerdə Azərbaycan həmişə zirvələrdə olsun. Sizi təbrik edirəm. Sağ olun. Möhtərəm Cənab Prezident, sizi Qarabağ Universiteti ailəsi adından böyük şərəflə və sonsuz uğur hissləri ilə Qarabağ Universitetində salamlayırıq. Bir də fürsətdən istifadə olaraq edərək ilk növbədə sizi 20 sentyabr Azərbaycan Respublikasının Dövlət Suverenliyi Günü münasibəti ilə bütün kollektivimiz adına təbrik edirik. Təbii ki, bugün Qarabağ Universitetinin açılışını sizin iştirakınızla etməyimiz, sizin Ali Başkomandanlığınız və əldə etdiyimiz tarixi zəfərin növbəti təntənəsidir. Ona görə sizə dərin təşəkkürümüzü bildiririk. İlk növbədə xüsus vurğulamaq istəyirəm ki, Qarabağ Universitetini yaratdığınıza görə və Qarabağ Universitetinin çox qısa bir zamanda fəaliyyətə başlamasına çox böyük dəstək göstərdiyinizə görə, davamlı ayağınızı göstərdiyinizə görə bütün heyətimiz adına təşəkkür edirik. Sizin müvafiq tapşırıq və göstərişləriniz əsasında Qarabağ Universitetinin qurulması yolunda işlərimiz sürətlə davam edir. Çox qısa olaraq məlumat vermək istəyirəm ki, bütün heyətimiz profesional, çox peşəkar insanlardan formalaşdırılıb. Bizi çox sevindirir və qürurlandırır ki, Qarabağ Universitetinin ilk tələbələri üçün elan etdiyimiz tələbə qəbulları tam dolub və xüsusi vurğulayaq ki, tələbə qəbulu çox keyfiyyətli dolub. Bütün qəbul universitetimizə qəbul olan tələbələr arasında qəbul imtahanlarında yüksək bal toplamış gənclərimizin sayı çoxdur. Bu bizi qürurlandırır və keyfiyyətli universitet quruculuğu yolunda bizə böyük dəstək göstərir. Təbii ki, tələbələrimizin Azərbaycanımıza layiqli vətəndaş olmaları, tələbələrimizin yüksək ixtisaslı mütəxəssis olmaları ilə bağlı vacib tapşırığımız var və ona görə universitetimizi məhz yeni dövrün çağırışlarına uyğun, məhz müasir Azərbaycan gənclərinin arzu və istəklərinə uyğun formalaşdırmağa çalışırıq. Məhz buna uyğun akademik məzmun yaradılır universitetimizdə, yeni dövrə uyğun universitet idarə etmə modeli formalaşdırırıq və sizə əmin edirik ki, Qarabağ Universiteti sizin böyük dəstəyinizlə çox qısa bir zamanda Azərbaycanımızın böyük elm, təhsil və innovasiya mərkəzlərindən birinə çevrilə biləcəkdir. İstəyimiz ondan ibarətdir ki, tələbələrimizi ulu öndərimizin ideyalarına sadiq, vətənpərvər ruhlu, müasir dünya görüşlü, milli mənəvi dəyərlərimizə sadiq gənclər olaraq yetişdirə bilək və bütün bu gənclərimiz qarşıdakı dövrdə Azərbaycanımızın inkişafında öz layiqli töhfələrini verə bilsinlər. Qarabağ Universitetinin sizin tapşırığınızla qarşısına qoyulan əsas hədəf keyfiyyətli ali təhsil xidmətləri göstərmək, nəticə yönümlü tədqiqatlar həyata keçirmək və cəmiyyətimizə faydalı ola biləcək innovativ həllər təqdim etməkdir.
təbii ki, işğaldan azad olunmuş torpaqlarımızda fəaliyyətə başlayan ilk universiteti və adı Qarabağla bağlı olan bir universitetin heyətində təmsil olunmaq hər birimiz üçün sonsuz şərəfdir və həm də çox böyük məsuliyyətdir. Bu məsuliyyəti çox aydınlığı ilə dərk edirik. Siz çox doğru vurguladınız ki, tarixi zəfəri yaşamış gənclər üçün yaratmışsınız bu universiteti və məhz tarixi zəfərin qazanıldığı torpaqda yaratmışsınız. Bu bizim məsuliyyətimizi daha da artırır. Sizə əmin edirik ki, qarşımıza qoyduğumuz bütün tapşırıqları yerinə yetirmək üçün bütün heyətimiz formalaşıb, tələbə 1200 tələbəmizin gəlişi ilə gücümüz əhəmiyyətli şəkildə artıb, müasir gənclərimiz komandamıza formalaşıb. Əmin ola bilərsiniz ki, qarşımıza qoyulan bütün tapşırıqları yerinə yetirmək üçün var qüvvəmizlə çalışacağıq. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Buyurun. Hörmətli Cənab Prezident, mən Təmərə Məmmədzadə, Bərdə şəhərində fəaliyyət göstərən Aldan rayon 9 nömrəli Təmərtə məktəbinin məzunuyum. Laçın rayonundan məcburi köçkünəm. Doğma torpaqlarımızı heç vaxt görməsəm də bu sevgimi mən qəlbimdə daşımışam. Bugün çox xoşbəxtəm. Qəbul imtahanda 642 bal toplayaraq Qarabağ Universitetinin maliyyə ixtisasını seçmişəm və doğma yurduma tələbə statusunda qayıtmışam. İnanıram ki, biz tələbələr Qarabağ Universitetinin bizə verdiyi imkanlardan ən doğru şəkildə istifadə edərək gələcəyin parlaq mütəxəssislərindən biri olacaq və Qarabağımızın dirçəlməsində birlikdə iştirak edəcəyik. Son olaraq, doğma torpaqlarımızı işğaldan azad etdiyiniz və biz gənclərə burada təhsil almaq şəraiti yaratdığınız üçün sizə minnətdar olun bildirirəm. Sağ olun, təşəkkür edirəm. Buyurun. Möhtərəm prezident, mən Pəncə Evraq Əşbərov, Bakı şəhəri 85 nömrəli tam orta məktəbin məzunuyam. Ötən ilki qəbul imtahanlarında 600 bal toplayaraq Azərbaycan Dövlət İqtisad Üniversitesində qəbul olmuşam. Birinci kursda oxuduğum müddətdə sizin Qarabağ Universitetinin yaradılması ilə bağlı sərəncam imzaladığınız xəbərini eşitdim. Bu xəbəri eşitdikdən sonra Qarabağ Universitetinin ilk tələbələrindən biri olmaq sevincini yaşamaq üçün əlindən gələn fürsəti etmək istədim. Və bunun üçün Respublikamızda keçirilən sabah qrupu imtahanlarında yüksək nəticə toplayaraq təhsilimi Qarabağ Universitetində davam etmək hüququ qazandım. Həm Qarabağ Universitetinin ilk tələbələrindən biri olmaq, həm də Qarabağ Universitetinin ilk məzunlarından biri olacağım üçün çox xoşbəxt və qürurluyam. Bugün bu möhtəşəm gündə Qarabağ Universitetinin açılışında sizin qarşınızda sabah qrupu tələbələrinin təmsilçisi olaraq çıxış etməkdən fərəh hissi duyuram. Qarabağ ilk gəlişim Xankəndi şəhərinə təsadüf etdi və burada tələbə statusu gəlmək daha böyük bir qürur verici hissdir. Xankəndi şəhərində olarkən burada yaradılan şərait və infrastrukturla tanış olmuşam. Burada yaradılan şəraitə ən əsası isə tələbələrimiz, biz tələbələr üçün müasir tipli yataqxana və qısa müddətdə Qarabağ Universitetini hazır vəziyyətə gətirəcəyinizə görə sizə dərin təşəkkürlərimi bildirirəm. Sağ ol. Buyurun. Möhtərəm Cənab Prezident, mən Nəsir Əvəzinfira, Sanyan Şəhər Aşıqpənaq adına bir sənin məktəbin məzunuyam. Bu iki qəbul imtihanında 684 bal toplayaraq Qarabağ Universitetinin hüquqşünaslıq ixtisasına qəbul olmuşam. Doğrusu topladığım bal mənə Respublikamızın digər ali məktəblərini seçmə imkanı yaradırdı. Lakin mən seçimim Qarabağ Universiteti oldu və sevinirəm ki, ailəm də bu seçimi dəstəklədi. Çünki burada təhsil almaq hər bir Azərbaycanlı gənc üçün böyük fəxarətdir. Bugün bu tədbirdə iştirak edirəm və çox xoşbəxtəm ki, həm Qarabağ Universitetinin ilk tələbələrindənəm, həm də tələbələr arasında ən yüksək nəticəni mən göstərmişəm və sizin qarşınıza çıxış etmə imkanı qazanmışam. Biz tələbələr olaraq sizi tam əmin edə bilərik ki, yüksək təhsil alıb peşəkar mütəxəssis kimi yetişərək ölkəmizə, vətənimizə daim fayda verəcəyik. Yaradılan bütün şəraitə və ümumi olaraq Azərbaycan gəncinə göstərdiyiniz dəstəyə görə sizə və Mehriban xanıma xüsusi təşəkkürümüzü bildiririk. Sağ olun, təşəkkür edirəm. Sağ olun, əziz dostlar, uşaqlar, bir daha sizi həm Dövlət Suverenliyi günü münasibəti ilə, həm Qarabağ Universitetinin fəaliyyətə başlaması münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Can sağlığı, uğurlar, yeni zəfərlər arzulayıram. Qarabağ Azərbaycandır.